Azərbaycanda əmək müqaviləsinə xitam verilməsinə dair yeni qayda müəyyənləşir. Reportun xəbərinə görə bununla bağlı əmək məcəlləsinə dəyişiklik layihəsi parlamentin ötən gün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Qeyd edilib ki, fiziki şəxs olan işə götürənlə bağlı bir sıra hallar baş verdikdə, onlar tərəfindən bağlanmış və əmək müqaviləsi bildirişləri elektron informasiya sisteminə daxil edilmiş əmək müqavilələrinə xitam verilməsi zərurəti yaranır, lakin əmək müqaviləsinə xitam verilməsi səlahiyyətli işə götürəndə olduğu üçün bu zərurətin həyata keçirilməsi mümkün olmur. Nəticədə, digər işə götürənlə əmək müqaviləsi bağlaya bilməyən işçinin əmək hüquqları məhdudlaşır, bu da narazılıqlara və məhkəmə mübahisələrinə səbəb olur. Qeyd edilən halın tənzimlənməsi məqsədilə Əmək Məcəlləsinin 74-cü maddəsinə bir sıra əlavələr edilir. Beləliklə, layihə əsasən aşağıdakı hallar fiziki şəxs olan işə götürənlə bağlanmış əmək müqaviləsinə işçinin əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən o müraciət əsasında xitam verilmiş hesab edilməsi üçün əsas olacaq. Fiziki şəxs olan işə götürən vəfat etdikdə, məhkəmənin qanunu qüvvəyə minmiş qərarı əsasında xəbərsiz itkin düşmüş və ya ölmüş elan edildikdə, fiziki şəxs olan işə götürən barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçildikdə, yaxud o məhkəmənin qanunu qüvvəyə minmiş qərarı ilə azadlıqdan məhrum edildikdə, fiziki şəxs olan işə götürən məhkəmənin qanunu qüvvəyə minmiş qərarı əsasında fəaliyyət qabiliyyəti olmayan və ya məhdud fəaliyyət qabiliyyətli şəxs hesab edildikdə, mülki prosessual və cinayət prosessual məcəllərinə uyğun olaraq fiziki şəxs olan işə götürənin axtarışı elan olunduqda, İnzibati xətalar məcəlləsinə uyğun olaraq əcnəbi və vətəndaşlığı olmayan işə götürən barəsində Azərbaycan Respublikasının hüdudlarından kənarda inzibati qaydada çıxarma tətbiq edildikdə, bu hallarda əmək müqaviləsinə xitam verilmiş hesab edilməsi əmək münasibətlərinin iştirakçılarını, habelə vəfat etmiş fiziki şəxs olan işə götürənin vərəsələrini əmək qanunvericiliyi ilə müəyyən edilmiş öhdəliklərin icrasından azad etməyəcək. Həmçinin 49-cu maddəyə yeni 5-ci hissə əlavə edilməklə qeyd edilən hallarla bağlı işçinin müraciəti əsasında əmək müqaviləsi bildirişinin qüvvədən salınması səlahiyyəti əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən orqana verilir. Başqa sözlə, qeyd olunan hallarda elektron informasiya sistemində qüvvədə olan əmək müqaviləsi bildirişi əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən qurumun qərarı ilə qüvvədən düşmüş hesab ediləcək. Dəyişiklik layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib.